ölkəmizi Avropa kuboklarında təmsil edib, həm Qəbələ, həm Inter və onların ənənəvi olmalıdır, yəni gənc oyunçu olmalıdır. Beləliklə, oyunun əvvəlləridir Qəbələ Inter görüşündə və Inter komandasının futbolçuları ilə və həmin oyunlara nəzər alaraq komandanın məşqçilər korpusu rəhbərliyi Naxçıvana ikinci heyəti aparmağı lazım bilib və komandanın demək olar ki, əsas heyəti Naxçıvana getməyib və gol! Hesab açılır! Inter Qəbələ qarşılaşmasında hesab açıldı. Cərimə zərbəsindən sonra başla gözəl zərbə və 9-cu dəqiqədə Inter hesabda önə çıxır. Inter komandasının futbolçularının vəziyyətlər Inter komandasının əsas silahlarından biridir. Standart vəziyyətlər və qolu vurdu. Qəbələ ilə görüşdə standart vəziyyətdən sonra və Inter hücumlarını davam etdirir. Mikel Alvaro gözəl keçdi rəqibini. Alvaro ötürür. Inter hücumlarını davam etdirir. Və başdan yaxın, orada son dəqiqələr və Inter'in növbəti təhlükəli hücumu 2-0 2-0 etməyə edə bilər. Demək ki, bu hesab komandanı qani edir və biz də yaxşı bilirik ki, Inter hesabda ölü məşqisi Inter'in və Qəbələnin mövsüm hər ikisinin Avropa kuboklarında mübarizə apardığını söylədik. Təbii ki, Qəbələ ilə müqayisədə Inter. İndi isə bu episodu diqqət, Inter şiridən cərimə zərbəsini yerinə yetirir. Qapıya doğru zərbə. Məsələn, deyir, bəlkə də topa çata bilərdi Kristiya. Yəni, birinci sənin sonlarında vurulmuş bir qol Qəbələ üçün az da olsa mərhəm ola bilər. Yəni, ikinci isə ən azından daha yaxşı başlamaq üçün bir stimul ola bilər vurulan bir qol. Ancaq, təbii ki, belə yerinə yetirəcək cərimə zərbəsini qapı qarşısına götürülür. Arda Nəsirovun oyuncularında qalır. Geri götürmə. Kapitan Asif Məmmədov topu ötürmüşdü Səlahət Ağayevə. Ağayev topu irəliyə vurur. Və Alvaro! Bu da 4-cü qol! Ofsayt yoxdur. Bəli, Mikel Alvaro görüşün 71-ci dəqiqə.